Kanalımıza müraciət edən Nazim Əhmədov bildirir ki, onun kızı Asil Məhərəmova övlad dünyaya gətirərkən müəmmalı şəkildə vəfat edib. Vətəndaş qeyd edir ki, övladı 9 ay müddətində bir çox xəstəxanalarda müayinələrdən keçmiş və tam sağlam olduğu, səhhəti ilə bağlı bir problem olmadığı və doğuş zamanı da olmayacağı bildirilmişdir. Lakin Asil Məhərəmova doğuma girdikdən bir neçə saat sonra ailəyə vəfat xəbəri verilib. Xanımın atası və dayısı bildirir ki, ölümə nəyin səbəb olduğunu soruşduqları bütün məsul şəxslər fərqli cavablar veriblər. Bu da ailənin məsələ ilə bağlı şübhəsini daha da artırıb. Onlar bildirirlər ki, ekspertiza rəyi vəfatın həkim səhlənkarlığından olduğunu təsdiqləyib, lakin adiyyatı qurumlar məsələyə adekvat yanaşmır. Geriyə ona ehtiyacı olan iki övladı qalan gənc ananın ailəsi məsələnin araşdırılması üçün sona qədər mübarizə aparacaqlarını bildirirlər. Daha ətraflı video reportajda. Mənim evladım evlat dünyaya gətirərkən müəmmalı şəkildə deyərdim. Çünki anası ilə sərbəst Abşeron rayon mərkəzi klinikasına getmiş, təxminən 30 dəqiqə sonra müəmmalı şəkildə uşağım ölmüşdü. Deməli, qızım bütün müayinələrdən keçmişdi, heç bir xəstəlik olmuyor, özə bir neçə yerdə. Bir neçə yerdə müayinələrdən keçibdi. Xəstəxanı 9 ay ərzində məsələn hər ay həkim müayinəsinə gedirdim. Ona həkimlər demişdilər ki, hansısa bir fəsad ola bilər. Xeyr. Xeyr. Heç bir problem olmamışdı. Yəni bütün müayinələrdə məsələn Binəqədi rayonunda, Rəssuzadə qəsəbəsində keçib, İmehtabad bir neçə fərqli yerlərdə. Yəni heç bir problem olmuyordu. Və öz də bilirsiniz, bizə ən dəhşətli gələn, ən çətin gələn budur ki, anası ilə gedib, təsəvvür eləyin ki, taksidən düşəndən sonra anasının əlinə yükü alıb ki, mən götürəcəm. Yəni o dərəcə sərbəst girib ki, evladım xəstəxanaya. Sərbəst girib. Və hətta deməli anasının yad Abşeron rayon mərkəzi xəstəxanası. Xəstəxanaya daxil olub qızım, daxil olandan sonra nəyisə yadından çıxıb anasının. Telefonu göndərib qızıma, göndərib ki, yoldaşın hansı sənətara qoyub, ondan cavab alıbdır. Deməli, belə alınır ki, telefonu qızımın əlindən alandan sonra çox çox iynə vurulubdur. İynə vurulub qızım şoka düşüb ölübdür. Hə, damının başqa variant, başqa yolu yox. Çünki burada indi analar da əyləşib, bilirlər. Yarım saat ərzində anası soruşur ki, sizin özünü nətər istəyirsən? Məsələn, bir evlad dünyaya gətirmək üçün girib də bu içəri. Sərbəst. Süftə, ay, içəri girəndə uşağınız yıxıldı, ay, nə oldu? Ki, mən onlara deyəndə ki, mənim evladımda heç bir problem olmuyor. Anası ilə, öz əyəqi ilə gəlir. O, onun sözü bir-birinə düz gəlmədi. Onun sözü, baş həkim bir cür dedi, onunla bir cərrah çağırıblar. Cərrah başqa cür dedi. İkinci mənim evladımın ölümündə məmma bizə qalan cərrah müdaxiləsi olubdu. Cərrah müdaxiləsi olub və bizə dedi ki, güya bunun qan devranı pozulubdu. Qan devranı həkimlər, mütəxəssis həkimlər dəvət olundu. Və burada şahidlər var. Gecənin bir aləmi mən həmən dəvət olmuş həkimin qarşısına qaçdım ki, nədir vəziyyət? Dedi ki, heç bir şey, uşağı daxilə qanaxma verir, daxilə qanaxma verir deyə bunun qarşısını almaq lazımdır. Mən həmən cərraha bir də dedim ki, və mütəxəssis belə deyir axı sizə, bunu sən deyirsən qan devranı pozulub, həkim deyir, bunun beyni reaksiya verir, sadəcə vurulan qan bədənin daxilinə axır. Hə, demək, çox saymama ziyana, yox deyir, o sizi alladıbdır. Bax, belə bir gülünç bir vəziyyət yarandı və çox təəssüflər olsun ki, təəssüflər olsun ki, ölümlə qalım arasında çarpışan bir körpənin təzdən bizdən icazəsiz cərrahi müdaxilə eləyiblər. Elə çox güman ki, o da hələ bunu tanmaz-tanmaz gəlib deyir ki, ürəyi yatdı, ürəyi masajla oyatdıq təzdən. Və deyirəm, bə onun nə canı var idi ki, 40-50% qan itirmiş uşağı təzdən cərrahi müdaxiləyə salmaq olardı, başını sal aşağı. Və əlbəttə bir siz mütəxəssis olmasanız da başı çıxar ki, bunu heç olmasa lazeri sulu ilə bunun qarşısını almaq olardı. Təzdən bu körpənin, ölümlə çarpışan körpəni təzdən bıçaq altına salmaq olardı. Bizə qaranlıq məqamlar çoxdur. Yəni, bizə də heç demək olar ki, bizə hələ bir doğru, düzgün cavab verən yoxdur bu haqda. Amma biz təxmin eləyirik ki, uşağın vəziyyəti pisləşibdir. Mənim qızımın. Qızımın vəziyyəti pisləşəndə bunu cərrahi müdaxilənin evladını götürüblər. Hə,
Hə, evladını götürüblər, ondan sonra kızım koma vəziyyətinə düşübdür. Koma vəziyyətinə düşüb. Və burada baş həkimin də, oradakı cərrahların da ən böyük günahı oldu ki, onu özəl bir xəstəxanaya apara bilmədilər. Kim bu, da baş həkim cərrahları? Bilmirəm, valla deyir, Qaralovadı familiyası. Qaralovadı. Ancaq ki, bilmirəm, onun adını hələ də mən inanırsa hələ şokdan ayılmamış. Öç evimizdə qalmırıq, qohum evində. Hərə biri bir dəfə bizi gətirir ki, biraz bəlkə beynimiz sakitləşir. Dayan, bu anasını görsəniz, anası ölüm ayağındadır. And ol Allaha, deyir ki, mən özümü öldürmək həddinə gəlmişim. Deyir, mən yalvaram ki, və sən də özünü öldürsən, onun iki körpə balasına kim baxacaq? Yəni, o vəziyyətə düşmüş. Özünüz bilirsiniz, kızım, mən özüm müharibə iştirak etsəm. Yanımda neçə döyüşçülər ölübdür. Bilirdi ki, vətən uğrunda ölübdür, şəhid olubdur. Amma göz görəti get, uşağını sal içəri, babildi bir gözəl balanı. Gözəl balanı sal içəri, 15-20 müəmmalı şəkildə öldürüb, heç zatda olmamış kimi hərəsi öz aləmindədir. Heç bir şey, yəni, bilirsiniz, birinin bir töyüğünü əyəkləyirsən, onu yəsindən bir üzür istəyirsən ki, qapında bir töyüğünü vurmuşam. Yəni, belə bir gözəl balanı öldürüb, and ol Allaha bir kəlmə deyim, elə başınız sağ olsun, heç sizin belə bir evlatınız öldürmüş. Yəni, bu boyda saymamazlıq olmaz. Bu boyda gedirlər. İndi mən yazmadığım, hörmətli prezidentimizə yazmışam, hörmətli Meyriban. Ola bilsin, bizim sualımızı, bizim şikayətimizi çatdırmırlar bunlara. Bir üç ay deyil bunun ölüm tarixi. Hə, öz anası ilə sərbəst şəkildə gedibdir. Və yenə də bayaq təkrar edirəm. Sərbəst şəkildə biri var bunu skoru ilə aparasan, biri var ağır. Nətər deyim, bunun bir ağır vəziyyətdə aparasın, yox. Deyə gülə girib içəri. Və ondan sonra mən yoldaşıma zəng elədim ki, nətərdir vəziyyət? Dedi, uşaq olubdur. Deməyəsən, bəli, bizə deyək, həkim buna deyib ki, uşaq olubdur, narahat olma. Gedin evə. Ancaq orada bir müəmmalı bir müəmmalı hal olub ki, bu belə deyəndən sonra qapçı olub orada. İndi bəlkə də qorxusundan o sözün dana deyə danar o sözünü. Buna deyib ki, deyib bacı, bəlkə getməyəsən. Deməli, yüzdə biz ehtimal var ki, qızım içərdə ağır vəziyyətə düşübdür. Həkim vaxtı uzatmaq üçün yoldaşıma deyib, uşaq olub, get. Hə, bu da qapçıya deyib ki, nədir, xeyirdimi? Qızım nəyisə olubdur? Deyib, yox, narahat olma, heç zəd olmayıb. Və yoldaşımı yola salıblar, gəlib. Xırdalanla bizim Rəsulzadə qəsəbəsinin təxminən bir 40 dəqiqəlik yoldur. Avtobusla deyib bir. Ora çatmamış bir də zəng eləyiblər ki, bəs dava dərman lazımdır, qayıt geri. Mənə zəng elədi. Yoldaşım mənə zəng elədi ki, bəs deyirlər qıza dava dərman lazımdır. Mən də dedim, mənim işim var, qardaşıma zəng elə, o sənə aparsın. Qardaşımla oturum maşına, gəliblər ora üçün, bəs deyiblər uşağınız biraz nə bilim, şok vəziyyətinə düşüb, nə olub, ondan sonra uca aləm, nətər deyim, çətin vəziyyətə düşdük. Bu da burada qohumlardır, hamı töküldü, gəldi. Uşağımı aparata qoşurlar orada, aparata qoşurlar. Sonra, hə, biz deyirik ki, evladımla bir xəbər verin bizə. Bizim təzdən, nə bilim, gedib polis tökürlər üstümə. Axırda mən çıxdım qabağa, dedim, qardaş, mən özüm keçmiş polis işçiyəm, müharibə veteraniyam. Mənim evladım ölür, mən bura davaya gəlməmişəm. Polis deyir ki, biz kimik ki, bizə də deyirlər, gəlin burada əsayişi nədir, müdafiə edin. Hə, bax, belə axırda səhər bu qohum, elə də axsaqqalı oturub orada. Deyir ki, ay bala, bizə bir cavab verin, görə balamız. Deyir ki, bəs ondan sonra deyir, uşaq rəhmətə gedibdir. Bax, belə bir çətin, belə bir müəmmalı, belə bir qaranlıq vəziyyət yaratdılar bizə. Təsəllim, mən çox Allah heç bir atıya qismət eləməsin elə günü. Ağır vəziyyət və şok vəziyyətində idi. Mənim bir bacımı güya bir dava qırğından sonraki biz evladımızı görmək istəyirik. Bacımı qaldırıblar yuxarı ikinci mərtəbəyə. Heç o da deyir ki, onu da uzaqdan aparata qoşulmuş şəkildə. Aparata qoşulmuş şəkildə uzaqdan görsədiblər. Hə, güya yaxına getmək olmaz. Bu yaxına gedəndə bu nə bilim, nə olasıdır. Hə, belə oradan qapıdan qaytarıblar geri. Bu, mən demək olar ki, həmən vaxtı, mən demək olar ki, özümdədir. Bu da axsaqqalı var, Şahin müəllim oturubdur burada. Onlar elə birinci ona deyiblər ki, uşağın vəziyyəti ağırlaşıbdır. Hə, gəlin, sonra deyib, ağırlaşıb, uşağım rəhmətə getmişmiş.
Heç onun həkim denən, kızım orada bizə bir dəqiq bir ad familiya deyən var. Biz dəfələrlə özümüzü öldürürdük ki, bunu cərrahı bir gəlsin bizə bir bu haqda bir məlumat versin. Mənim kızıma müdaxilə eləyən cərrah adil həkimdir. Familiyasını bilmirəm. Adil həkim. Hə. O belə çox soyuqqanlı şəkildə, güya ki, burada insan yox, nə bilim, hə, ana ölümüdür, bu ola bilir, əlləlliyə. Mən də deyirəm ki, qardaş, bəli, ola bilir, yəni mənim, mən də deyirəm, burada insan taleyi həll olur, ne burada? İnsan taleyi həll olur, sən elə danışırlar, arxeyin danışırsan ki, heç valla birinin yıxılıb bir qoyunu, bir töyüq olanda narahat olur ki, qapımda bir töyüq oldu. Mənim evladım dedim, pis vəziyyətdə sən bana durub, oldu da deyir, oldu. Hə, oldu. Bax, necə oldu? İndi sözündən yani. Yox, mən demirəm ki, hələ ki, ümid Allahadır. Nə bilim, bax, belə müəmmalı durumlar çoxdur. Orada biz o dərəcə çətin vəziyyətə düşdük ki. Bəli, həmən günü. Həmən günü aldıq. Çətin vəziyyət, onlar bunu o dənətər deyim, ekspertiza üçün o morq deyil, ora parmaq istəyir. Biz etiraz elə, o dərəcə çıxılmaz vəziyyətə düşdük ki, dedik, biz şikayet eləmirik, amma lecbi təzdən bu evladımı aparıb bıçaq altına düşməsin. Onlar çox ciddi cəhdlə, böyük də bir dəstə gəlmiş üstümüzə. Ki, yox, belə mümkün deyil. Yəni, orada bir yüksək rütübəli polis zabitləri də vardı ki, mənə deyirdi ki, biz əgər bunu ekspertiza eləməsə, sizin evladınızın qanı batar. İndi mən bilmirəm bu sualı kimə verim ki, bir ata kimi kimə verim ki, nətər mənim əgər evladım müəmmalı şəkildə ölür, mənə bir dağdır. Ekspertizi aparıb, təzdən yarırsınız, ikinci bir dağdır. İndi təəssüflər olsun ki, mənə heç bir cavab verilmir bu barədə. Getmişəm müstəntiqlə görüşürəm, hörmətli prokurorla görüşürəm. Hə, ekspertiza gedir. Deyirəm, ay qardaş, 10 dəqiqə, 15 dəqiqəyə mənim evladım ölür. Bax, burada cinayət ortadadırsa. İkinci, mən onlara... Konkret hansı şəxslərə, hansı adətdə... Qızım, mən prezident, hörmət prezident... O gündən sonra, bəlkə gəldiniz, dəfini həmin bəli. Etdiniz, yoxsa... Həmən günü. Yəni, dedilər ki, ne, uşaq yaralıdır, bunu saxlaya bilmərik. Yəni, uşaqda uşaqlıq olmamışdı, 50 yerdən onu yarı parçalamışlar. Ona görə dedilər, uşaq qala bilməz, dəfin olunmaz. Gecə ilə dəfin elədik və bəlkə deyilər, bir ağır zərbədə bana oldu. Çünki evladımı bir evimə də gətirəmədim. Elə oradan gətirib öz ər evindən oradan da bir saatdan sonra götürdüm onu qəbristanlığa. Körpəsi qaldı orada. Körpəsi təxminən bir 15 gün səhv eləmir. 15 gündən sonra gətirdik. Xəstəxanada qalmışdı. Amma o birisi də inandırım sizi, nətər deyim də, belə aralıqda qalmışdı. Biz başımızı itirmişik. 3 yaşında bir körpə anasını axtarır. Da məsələn, mənim ən nifrət elədiyim düşmən erməndir, mən o günümü heç erməniyə də arzu eləmərəm. Körpanı axtarır, ürəyimiz partir, ona təsəllini bilmirik nə ilə verir. Mən sizi inandırım ki, o psixologiyası, o uşağı çəkib səksəniz, baxarız, uşağın psixologiyası pozulub. Ki, axırda psixolog yanına aparmışam, bir dava dərmən yazıb körpüyə. O yanın anasını istəyir. İndi mən nə cür ona, mən nə cür başa salım? Ələcimiz kəsilir, deyir, ananı cənnətə gedir. Görürsünüz, dindar bir evladımdır. Dindar, həlbəttə o cənnətə getdi. Allah o mərdəmazar həkimin bəlasını versin. Cənnətə getdi, amma o körpəni onu başa salmaq olmur. Orada, yəni bu, mən açığın deyirəm, orada söhbət getdi ki, mən görüşdüm prokurorla, müstəntiqlə, dedi ki, bu, həlbəttə, amma hamı bilir ki, keçmiş baş prokuror Zakir Qaralovun qohumudur. Hə, qohumudur, ancaq prokuror mənə dedi ki, o baş həkim, yəni bu adından istifadə eləmir, siz ondan narahat olmayın. Həkimə deyir, get cəzan nədir çək. Mən də inanmaq istəyərdim. Amma təəssüflər olsun ki, mənə orada həmən insanlar deyir ki, ana ölümü ilə, ana evlad üstündə ana ölümü ilə hələ deməli çox gülməli bir vəziyyətdir, bəlkə də acınacaqlı bir vəziyyətdir ki, hörmətli prokuror deyir ki, 25 illik fəaliyyətim dövründə bir dənə adı ilə deyirəm. Tərtər rayonunda bir həkimə cinayət işi açılıb. Dedim, hörmətli yoldaş prokuror. Həmən ona görədir ki, mənim bir gözəl balamı 15-20 dəqiqənin ərzində öldürürlər. Çünki həkimdə məsuliyyət yoxdur. Buna analiz götürmədən, prop qoymadan, nə bilim, nə ilə vurub mənim uşağımı. Kəmalı ata kişiyi var. Deməli, bunun başqa cinayətini deyənmərəm. Bir dənə əlində
uşaq ölümü var. Uşaq ölümü olub adamın əlində. Yəqin kimdirsə bunu müdafiə edir ciddi cəhdlə. Onu orada müdafiə eləməsəydilər, onu cəzalandırsaydılar. Bax, belə bir gözəl balamı da mən itirməzdim. Gözəl balamı itirməzdim. Neçə ki, mənim canımda can var. Mən evladımın, qatilinin, evladımın ölümünə səbəb olanın haqqında mübarizə aparacağım. Ayın 19 aprili mən səhər işləydim. Bacım mənə zəng vurdu. Övladın dünyaya gəldiyi barədə mənə dedi ki, gözümüz aydın, uşaq sağ-salamat oldu. Hətta mən də bacımdan soruşdum ki, bəs Aysel necədir, uşaq necədir, dedi, hər şey qaydasındadır. Mən bacımdan soruşdum ki, siz də yəni, əlaqə saxlaya bildin, dedi, xeyr. Mənə dedilər ki, yəni, burada mümkün deyil əlaqə saxlamaq. Üstündən yarım saat keçəndən sonra yoldaşım mənə zəhv vurdu ki, bəs bacın zəhv vurubdu anana. Qardaşlarıma deyilən tez gəlsinlər xəstəxanaya. Vəziyyət pisdir. Mən işdən icazə aldım, qaçdım evə, əynimi dəyişdim. Anam, mən, bir də bibimlə. Biz qaçdıq xəstəxanaya. Biz xəstəxanaya gedəndə, üzü, yəni bizə dedilər ki, qız komadadır, koma vəziyyətinə düşübdür. Orada biz çox çalışdıqdan sonra biz cərrahı gətirdik aşağı. Cərrah bizə dedi ki, Adil həkim idi. Bizə dedi ki, yəni siz hər bir şeyə hazır olun. Biz yəni biz onu sadəcə orada anlaya bilmədik ki, bizim balamızı, bizim övladımızı onlar orada öldürüb həyatına son qoyublar. Bizə inan verici sözlər dedilər. Ay ağrıya reaksiya verir. Sonra dedilər ay yatızdırırıq ki, ayılmasın. Biraz üstündən keçəndən sonra mən orada biraz hay-küy qaldırdım ki, bəs bunun doğuş həkimi gəlsin bura. Görün bu nə məsələdir. Kəmalə Atakişiyevə düşdü aşağı. Bəlkə də bir saat yarımdan sonra biz neçə dəfə müraciət hakimi qaldırandan sonra Kəmalə Atakişiyevə düşdü aşağı. Bunun mən ona sual verdim ki, bəs mənim bacım qızı siz doğuşa götürəndə necə vəziyyətdə idi? O bildirdi ki, tamamilə sağlam vəziyyətdə idi. O, hətta ondan 3 gün qabaqda, yox, 2 gün qabaqda müayinədən keçmişdi. Ayın 17-si günü müayinədən keçmişdi. Hər bir şeyi də normal vəziyyətdə bildirmişdi ki, səndə hər şey qaydasındadır. Bəs dedim, necə oldu bu, belə oldu? Bizə bildirdi ki, biz də bilmirik. Necə oldu bu hadisə, belə bir hadisə baş verdi. Sadəcə bizi aldatdılar ki, ay, ana da yıxıldı, ay, sudurqa keçirdi, ay, tromblaşma keçdi. 101 yalan söylədilər bizə. Bizdə də qohum əqraba hamı töküldü, ora səs-küy. Biz oradan həkimlərdən düzəməli bir söz ala bilmirdik. Arada bir güclə Adil həkimi cərrahı düşürdürdü aşağı. Onun da hər gəlişində bizə dediyi söz o olurdu ki, hər şeyə hazır olun. Necə hər şeyə hazır olmalıyam? Nəyə görə hazır olmalıyam mən? Mən sağlam övlad getirmişəm içəri. İçəri heç kimi buraxmamışlar. Özləri çöldə, yəni bunları buraxmamışlar içəri, çöldə qalmışlar. Özləri içəridə. Amma yox, yenə də bir söz deyim də sizə xanım. Ekspertin cavabında çıxıbdır ki, həkim səhlənkarlığı, cərrah səhlənkarlığı. Yəni indi əgər mənim arxam varsa, mənim pulum varsa, hansısa bir kasıbın, hansısa bir... Yəni, belə bir gül balanın həyatına son qoyulmalıdır. Mən dayısı olula 3 ayda mənim gecəm gündüzüm yoxdur. 3 ayda toplasam, mən 3 gün, 4 gün yuxu yatmamışam. Mən o yuxunu yatmadığım yerdə bəs mənim bacım, bəs mənim yeznəm, bəs mənim bacımın 2 qız övladı, bəs mənim bacımın oğlu, bəs mənim anam, mənim bacım. Biz bu üç ayda sadəcə istəyirik ki, o həkimin cəzası verilsin. Bu cür körpələr anasız qalmasın. Bu cür analarda övlad dağı çəkməsin. Nə yaş vardı? 25-ci baharındaydı. Öldüyündən bir ay 20 gün sonra 26-cı baharına keçdi. 26-cı baharda da kiminsə çiçəyin soldurmaq olar. Məyər mənim pulum varsa, kiminsə həyatına son qoyub, onu örtbasdır eləmək, xeyir. Cəzasını çəkməlidir o həkim. Kəmalə Atakişiyevadan biz şikayətimizi bildirmişik ki, yəni budur. Yəni indi əgər işə baxılmasa, baş həkimdə Adil həkimdir, bir də Mehtabadda
onun poliklinika həkimi var. Aysel Məhərrəmovanın poliklinika həkimi var. Aysel Məhərrəmova orada qeydiyyatdan hər ay müayinələrdən keçirdi. Heç bir problemi yoxdur. Heç bir problemi. Xeyr. Xeyr, qoy sizə onu da deyim də. Aysel Məhərrəmova, yəni bacın balası, onun həkimi də danışılmışdı Binəqədidə. O Mehdiabaddakı poliklinika həkimi bacım qızına deyir ki, bəs orada belə bir xəstəxana açılıbdı təzə, orada da belə bir həkim var, Kəmalə Atakişiyeva. Onun məsləhətinə onu yönləndirilir ora. Bu da 10 gün qalınmış, 10 gün qalınmış, gedir həkimin dəyişir, gedir ora. Nə bilsin ki, özü öz ayağı ilə gedir cəlladına. İndi əgər bizim işimizə baxılmasa, mənim bacımın balasının qanı batsa, yəni biz o qanı qonan deyilik bata. Abşeron rayon mərkəzi xəstəxanasının baş həkimidir. Ondan sonra Adil həkimdir. Kəmalə həkimlə biz şikayətçi olmuşuq. Yəni ondan yazmış hal-hazırda odur. Bir də Mehdiabaddakı poliklinika həkimidir. Sadəcə onun adı yadımdan çıxıbdır. Onun da adını öyrənmək 2x2-dir. Bir də onunlandır. Mənim bacımın balasının qanı yerdə qalmasın. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə dərc etməyə hazırıq.